Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov seçki günü 76 saylı Lənkəran Astara Seçki Dairəsində məşvərəçi səs hüquqlu şəxs Jailə Bayramovanın da ölməsi ilə bağlı yayılan videodan danışıb. MSK sədri bildirib ki, digər xanım məşvərəçiyə onu çəkməməsi barədə xəbərdarlıq edib. Stat, bu xanım da çəkməyə davam edib. Belə olan halda mübahisə düşüb və həmin görüntü yayılıb. Sonra bütün dünyaya yayıblar ki, həmin xanımı dövüblər, şikayət ediblər. Bu da dünyaya dezinformasiya yaymaqdır. Çünki vətəndaşın konstitusion hüququ var ki, onu kimsə çəkməsin. Çəkilən qadın hüquq mühafizə orqanlarına müraciət edib, həmin xanımı qanunla cəzalandıracaqlar. Ona görə də qarşı tərəf qabaqdan gəlmişlik edir ki, güya xanımı döyüblər. Amma Jailə Bayramova Məzahir Pənahovla razılaşmır. İki həftə sonra, mən hadisəni necə hatırlayıram? Deməli, iki həftə sonra, doğrusu hər dəfə o kadrları görəndə, şəkilləri görəndə, hələ də o ağrını hiss eləyirəm ki, ta ki, artıq saçdan elə bir kök yaddaşında qalıb da, yəni belə bir hadisə olub və yəni hələ ikinci kadrda tam deyil, yəni o qadın məni əməli başlı qutuya can sürüb, qutudan da o tərəfə artıq məntiqədən çıxışdı. Yəni kadrlar hələ heç tam deyil, yəni bir xeyli sürünüb deyə, saçlarımda hələ də o ağır qalıb ki, onu görəndə, o səsləri eşidəndə ki, uşaqlar bəzən qoyur, təbii jurnalistlərin yanında otururuq, bizim ofis elədik, jurnalist elə bir yerdə işləyirik. Uşaqlar qoyurlar, eləyirlər o da işlərinə görə. Yəni, mən hələ də hiss eləyirəm ki, o qalıb da məndə ki, necə qadın mənə gəldi, hücum elədi. Çünki həyatım boyu heç vaxt zorakılığa məruz qalmamış bir insanam və ömrümdə ilk dəfə mənim başıma belə bir şey gəlir və çox dəhşətli formada gəlir də. Yəni, bir var adi bir şillədir, biraz həzm eləmək olur, bir də var ki, həm sənin üzünü cızır, həm zərbələr indirir, həm saçları tutub yolur belə vəhşicəsinə. Həm şox kimi qalıb hələ də hiss eləyirəm, həm də ki, belə saçlarımda o hissədə, daha çox bu hissədə bir ağrı kimi qalır da, yəni öz, hər dəfə videonu görəndə, qadın şəkilini görəndə hiss eləyirəm ki, saçlar, yəni köklər özünü narahat hiss eləyir, yəni yenə mi olacaq, belə bir, bəlkə ki, onun bəlkə də tipdə bir adı var ki, nəsə kök yaddaşı var və yaxud da zərbənin yaddaşı var, yenidən o zərbəni görəndə psixoloji olaraq yenidən hatırlayırsan. O formada hələ də effekti qalıb, məsəl üçün, digərlərindən fərqli olaraq, məndə məsəl üçün, qıraqdan adam gəlmişdi, hansı ki, qadın azadə, nəticəsi siyasında adı var, qeydiyyatı füzulidir, hansı ki, ya orada səs verməlidir, ya da onlar üçün xüsusi məntiq ayrılmalıdır. Bundan əlavə olaraq da, yəni, çöldən gətirmiş biridir və zorakı biridir. Yəni, adam, məsəl üçün, biz olmuşduq təhqiqatçının yanına, təhqiqatçı da bizə bildirdi ki, dəfələrlə o qadın polis bölməsində olur, dəfələrlə bilmirəm, səbəblərin demədi nəyə görə olur, amma yəni tanıyırlar, tez-tez görürlər polis bölməsində və adam yəni öyrəşikdir bu hallara. Yəni xüsusi adamdır ki, onlar bilirlər ki, Azadə belə bir insandır və məsəl üçün onu gətirib kiməsə qarşı zorakılıq üçün istifadə eləmək olar. Aydındır ki, orada müxtəlif pozuntular baş verirdi, aydındır ki, məsəl üçün mən bunları çəkməyim, çünki biz onları öz şikayətimizə də videoları əlavə eləmişik, çəkməyim, yazmağım, onları narahat eləyirdim. Bütün bunlar aydındır, amma məni çıxartmaq məsələsi problemdir, çünki bir var, məsəl üçün, mən özüm də hüquq tələbəsiyəm və hüquqlarımı yaxşı bilirəm. Eyni şəkildə orada da görsənir ki, mən məcəllə ilə oturmuşam, əlimdə məcəllə, kim gəlir, məsəl üçün, polis çağırmışlar əvvəlcədən, polis gəlmişdi və mən polisə məcəllədə göstərirəm ki, məsələn, mən komiş yüzlü hüquq statusu şəxsəm, mən məşvərək səs hüquq şəxsəm, mən məsəl üçün, biz eyni maddədə təfsir olunuruq və polisə razılaşır və çıxıb gedir və adamlar görür ki, yəni məni heç bir halda çıxarda bilməzlər. Ümumiyyətlə, həmin gün bizim məşvərəçi səs hüquqlu şəxslər heç bir pozuntuya yol verməmişdi. Hətta orada bizdə bir kadr var ki, polis özü Mübariz Əmirova bildirir ki, siz seçki prosesini pozursunuz, məşvərəçi səs hüquqlu şəxsi qoy otursun yerində, onun yeridir, öz hüquqlarını adam icra eləyir. Seçkidir, insanların səsləridir, onları qorumağa çalışırdıq. Və onlar gördülər ki, məsəl üçün, polis də mümkün deyil, hüquq vəzifələrini bilən adamları və biz bir səhv buraxan adamlar da deyilik, biz ideoloji bağlamımız var, yeməyə belə durub çıxıb getmirdik, nə yeməyə, nə içməyə, nə tuvalətə görə biz məntəqəni tərk eləməmişik. Mənim tax ki, bu döyülməmdən özlər də daha sonra hətta istifadə elədilər. Məni çıxartmaq üçün ümumiyyətlə ssenari idi ki, Mübariz Əmirov istədi onu çəkim, məndə kadr var ki, təhqiqatçıya təqdim olunub. Yəni, mən yalnız Mübariz Əmirov çəkmişəm, hətta məcəlləni çəkirəm və Mübariz Əmirov mənə bildirir ki, qaldır kameranı. Məni çək. Mən də qaldıram və yalnız Mübariz Əmirov düşür. Yəni, mən otağın tam solundayam, qadın isə sağdan yaxınlaşır və özünü qadra salır və bu bəhanədən istifadə eləyərəkdən
heç bir saniyə keçməmiş. Çünki məndə saniyələr, xanım gəlir 11:42-də, elə 11:42-də də məndə artıq xanım əlini atır, yayın kəsilir də. Ona görə də heç bir saniyə keçməmiş, xanım artıq əlini atıb telefon almaq istəyir, ala bilməyəndə isə bu halda zorakılıq eləyir. Hətta mənim dəvirməyimdən sonra Mübariz Əmirov gedirdi tək-tək məntəqələrə, hamıya edirdi ki, məşvərə səsi quşaq sıra, baxın görün jaləni necə döydülər, sizin də başınıza bu gələ bilər. İkinci növbədə bildirir ki, mən qabaqdan gəlmiş deyilənmişəm, güya döyüldüyüm videoları yayınmışam. Mən bilmirəm güya döylmək necə olur ümumiyyətdə. Ya döylürsən, ya da ki döylmürsən. Yəni, güya döylmək deyilən bir anlayış mənim fikrimcə yoxdur. Və kadrlardan da açıq-aşkar görünür ki, döylmüşəm və mən orada tək olmuşam. Çəkiliş eləyənlərdən də biri yapın üzvü olub, hansı ki, mən heç bir adiyyatı yoxdur. İkincisi də ki, digər bir orada artıq vəzifəli şəxs olub, yenidən mən adiyyatı yoxdur. Üçüncü növbədə də ki, Məzahir Pənaxov bildirib ki, xanım mənə qarşı cinayət aça bilər, hətta açıb yazıb səhv eləmirəmsə. Birincisi, Azadənin mənə qarşı cinayət açacağı bir maddə yoxdur. Yəni, mən belə fikirləşirəm cinayət məcəlləsini, yəni bizə keçirilən formada, universitetə keçirilən formada baxıram. Yəni, elə bir maddə yoxdur ki, kimsə məni çəkib. Çünki çəkilişə qadağa eləyən bir maddə yoxdur cinayət məcəlləsində ki, desin ki, hə, sən kimsə çəkmirsən, ona görə sənə qarşı cinayət açılsın. Doğrusu, mənə təhqiqatçılar bildirdi ki, iş gedib prokurorluğa. Bizə mənim hansı addımları atmağım veriləcək qərardan çox şey asıdır. Mən hətta izahatımda da yazdım ki, bu yalnız Azadənin işi deyil. Burada iştirakçılıq var, burada planlama var. Müəyyən adları da vermişəm ki, icra nümayəndələrdir, DSK-nın katibidir. Nə məlumatım var, minimum hamısını ötürmüşüm təhqiqatçıya və onlar da təbii ki, onu hamısını ötürüb prokurorluğa. Əsas məqsəd odur ki, hal-hazırda yalnız məsələn Azadə ilə bitmir də. Bu planlaşdırılmış bir şeydir və ümumilikdə biz 12-mizə də qarşı adamlar bizi cəzalandırmaq, bizi susturmaq, bizə mane olmaq, bizi prosesdən çəkindirmək, yəni bütün seçkiləri saxtalaşdırmaq üçün plan qurublar və yaxud da bu plan qurmayıblar, laf deyək, məntəqə sədri özünü artıq saxlaya bilməyib. Çünki adam o qədər pozuntulara yol verir ki, bütün bu çəkilişlər də internetdə gedir və sən insanların taleyini bu formada satırsansa, seçki ki, insanların taleyidir, gələcəyidir. Mini məclisdə oturan deputatlar bizim gələcəyimizlə bağlı, hətta sabahımız, bugünümüzlə bağlı qanunvericilik orqanı kimi qanunlar qəbul eləyirlər, onlar səs verməyə qoyurlar, qanun layihələri üstündə. Sən insanların taleyini belə satırsan, əlbəttə sən söyləyəcəklər. Bu normaldır. Çünki sən onların uşaqların taleyini satırsan, sən onların özlərinin taleyini satırsan, sən insanların səslərini satırsan. Və təbii ki, buna münasibətdə artıq özlərini cilovlaya bilməyiblər. Böyük bir problem yaşadığım bir məsələ bu ekspertiza ilə bağlı olub ki, həm də City Hospital xəstəxana kimi bir problem yaşamışıq. Problem ondan ibarətdir ki, birinci ekspertiza bir şikayət verən hər bir kəsə bildirib ki, daha doğrusu gələn kimi artıq başlayıb bizə dərs keçməyə ki, bəs siz orada nə işiniz var idi, nə oxumaq lazımdır, nə eləmək lazımdır və s. Mən bir xəstəxanaya getdim və artıq mənə belə qarşı Daxili İşlər Nazirliyinə xəstəxananın verdiyi məlumatdan sonra xəstəxana məlumatımı xəsarətlər kitabçasından silir. Hansı ki, orada qələmlə yazılıb, necə siliblər mən bilmirəm. Özüm də öz xəttimlə yazmışdım, imzamı da atmışdım. Arayış vermək istəmir. Yəni hər bir formada, yəni bu özəl xəstəxanadır, işte, dövlət xəstəxanası deyil. Özəl xəstəxanı özün belə aparırsa, dövlət xəstəxanasına nə olmalıyıq? Başqa həkim yazıb, başqa həkim də öz rəyində bildirib ki, üz qızartısına görə yaxınlaşıb. Ya hadisədən artıq neçə gün keçmişdi, yəni üz qızartısının nə daxili var, qızırman var, nə deyim, üz qızartısının nə daxili yazıb oraya, yəni çox gülünc səslənir, yəni yaza bilərdilər, nə bilim, qol ağrıyır, ayaq ağrıyır, üz qızartısına görə kim xəstəxanaya yaxınlaşır, mən başa düşmürəm. Bizdə də ki, Lənkəranda tibbi ekspert heç ona baxmadı, fikir vermədi ümumiyyətdə, vicdanı da deyildi, üzümün bu hissəsini səhv eləmirəmsə çəkdi, nə edə bilmirəm, burada nəsəm şiş var idi, burada cızıqların qalıqları var idi, şəkilləri nə çəkmişəm, təhqiqatçıya vermişəm. Təhqiqatçıya orada da bildirirəm ki, axı bu adam bunları görmür, yəni bu necə ekspertizadır və ekspert başlayır məndən alaşmağa ki, mən nə istəyirəm yazaram, mən deyirəm nə istəyirsə yazarsınız, özünüz bilərsiniz, amma yəni həkim kimi vicdan işinizə görün, qərar bizim çox önəmlidir ki, biz qərarı alıq, sonra bildirək, ən böyük problem hal-hazırda budur. Seçki mütəxəssisi Akif Qurbanov məsələ ilə bağlı bunları söylədi. Əslində, seçki komissiyasının işində iştirak edən istər məşvərətçi, istər müşahidəçi, istər kütləvi informasiya vasitəsinin nümayəndəsi səs vermə günü və ya ondan əvvəlki proseslərdə çəkiliş həyata keçirməsi üçün heç bir qadağa yoxdur. Yəni, Azərbaycan Konstitusiyasına görə istənilən hər bir vətəndaşın, yəni hər kəsin qanunla qadağan edilməyən istənilən hərəkəti həyata keçirmək hüququ var.
İkincisi, seçki prosesi bir ictimai bir prosesdir və bu ictimai prosesdə ictimai maraq tələb edir ki, o prosesə ictimai nəzarət həyata keçirilsin. Həmçinin də müşahidəçilərin azad, rahat müşahidə aparmaq səlahiyyəti var və onlar həm də faktları toplamaqla məşğul olmalıdır. Faktların toplanması da, yəni müşahidə prosesi faktlara əsaslanmalıdır. Faktların toplanması üçün də qanunla qadağan olmayan istənilən vasitədən istifadə etmək hüququna sahibdirlər. Yəni həm məşvərətçi komissiya üzvü, həm müşahidəçi seçki günü baş verən prosesin müşahidəsini aparması üçün istənilən çəkiliş vasitəsindən istifadə edə bilər. Seçkidə iştirak edən tərəflərin, istər namizəd olsun, istər müşahidəçi olsun, istər komissiya üzvü olsun, onların işini görülməsi üçün hər hansı bir formada maneə yaradılmamalıdır. Eyni zamanda təkcə maneə yox təbii ki, həm də hər hansı bir formada fiziki təzyiqə məruz qalınmamalıdır. Əgər belə bir hal baş verirsə, o təzyiqin törədilmə səviyyəsindən asılı olaraq orada inzibati məsuliyyət də yaradır, cinayət məsuliyyətinə qədər də gətirib çıxardan məsuliyyət yarada bilər. O nöqtəyə nəzərdən də əgər hər hansı bir müşahidəçi bu prosesdə təzyiqlə üzləşibsə, o həm seçki komissiyasına, yuxarı instansiya olan yuxarı dairə seçki komissiyasına və yaxud da ki, onlar ədalətli araşdırma aparmazsa, mərkəzi seçki komissiyasına müraciət etməlidir. Eyni zamanda konkret pozuntu halı baş veribsə, bu pozuntu da artıq fiziki formada pozuntu törədilibsə, yəni təzyiq və ya təhdid və yaxud da ki, fiziki zədə alma halları baş veribsə, adət üzrə prokurorluğa müraciət edilməlidir və prokurorluq müvafiq qaydada baş verilmiş, törədilmiş əmələ uyğun qaydada araşdırma aparmalıdır. Əgər cinayət tərkibi yaranıbsa, törədilən əməldən asılı olaraq, ona uyğun da cinayət məsuliyyətinə cəlb edə bilər. MSK sədri o açıqlamasına görə açığım, mən müşahidəçilərlə bir də məhkəməyə vermişəm. Hesab edirəm ki, MSK sədri seçki komissiyası üzvlərinin müşahidəçilərə qarşı etdiyi təzyiqləri həqq qazandırmaq məqsədi ilə bu addım atır. MSK sədri seçkidən öncə belə bir mövqe sərgiləmirdi. Qanunun tələbinə görə də MSK sədrinin belə bir mövqe sərgiləmək səlahiyyəti yoxdur. MSK sədri bu mövqe ilə öz səlahiyyətlərini aşıb və nəticə itibarilə seçki prosesində müdaxilə edən, müşahidəçilərin çəkilişinə müdaxilə edən tərəflər haqq qazandırmaq niyyəti daşıyır və bu siyasi mövqedir konkret olaraq. O hüquqa dayanan mövqe deyil. Hesab etmirəm ki, Cəlilə xanıma qarşı onlar cinayət işi qaldırmaq məqsədləri var və yaxud da ki, belə bir ümumiyyətlə imkanları var. Çünki sadəcə olaraq bu proses böyüyüb, artıq ölkə miqyasından da geniş bir miqyasa çevrilib. Yəni artıq beynəlxalq səviyyədə bu məsələlər müzakirə olunur və onlar bu prosesdə bunun qarşısını almaq məqsədi daşıyan belə bir əks hücuma keçirlər və Məzahir Pənahov da burada bir baş rol alır. Çünki o prosesdə komissiyanın iştirakı da var, seçki prosesini idarə edən tərəflərin iştirakı da var. Çünki o pozuntuya yol veriblər və onlar da buna göz yumublar bu təzyiqi törədənlərə qarşı münasibətdə. O nöqtəyə nəzərdən də bu bir əks hücumdur. Çünki Jalə xanım çəkiliş həyata keçirdib. Çəkiliş həyata keçirərkən də fiziki zorakılığa məruz qalıb. Fiziki zorakılığa məruz qalan tərəf, yəni ziyan görən tərəf, belə də qurban olan tərəf fə qarşı cinayət işinin qaldırılması absurddur. Bu sadəcə bir siyasi bəyanat hesab edirəm Mərkəzi Seçki Komissiyası sədri tərəfindən. Fiziki təzyiqə məruz qalmış şəxs təbii ki, aidiyyəti üzrə hüquq mühafizə orqanına müraciət etməlidir və bu prosesin davamını aparmalıdır. Bu hüquq mühafizə orqanları burada əgər qanunsuz olaraq hərəkətsizliyə edərlərsə, o prosesi məhkəməyə daşımalıdırlar, yəni hüquq mühafizə orqanları hərəkətsizliyi ilə bağlı və bu prosesi Avropa Məhkəməsinə qədər davam etdirmək səlahiyyətləri var və mən də bu prosesdə iştirak edən tərəflərə, yəni buna məruz qalmış şəxslərə prosesi sona qədər aparmağı tövsiyə edirəm. Thank you.